Harada biz çalışacağız, biz her şeyi izleyirik ve onu da bildirmeliyim ki Ermenistan'a istenilen silah verilirse o onlara kömeli etmeyecek. Ve ben Ermenistan tarafına bir neçe defa bunu demişim. Dedim ki buna əbəs yerə vəsait xərcləməyin. Çünkü birincisi bu size kömək etmeyecek. İkincisi ülkenizde olan revanşist güvvelerinde hansı bir illüziya yarada bilər. İllüziya yarada bilər ki, siz revanş edə bilərsiniz, edə bilməyəcəksiniz. Biz əgər görsək ki, bizim üçün hər hansı bir ciddi təhlükə varsa, bu təhlükəni dərhal dəf edəcək. Baxmayaraq ki, bu təhlükə harda yaranıb. Bizim ərazimizdə, yaxud da ki, hüdudlarımızın kənarında bu bizim legitim hüququmuzdur. Ona görə belə cəhdlər var və biz görürük, bilirik hansı ölkələr Ermənistana silah verməyə hazırlaşırlar. Əfsuslar olsun ki, onların arasında Hindistan da indi rol alıb. Biz bunu qeyri-dost addım kimi qiymətləndiririk. Çünki bu silahların, özü də hücum silahlarının bir hədəfi var, o da Azərbaycandır. Ona görə biz əlbəttə ki, lazım tədbirləri görürük və imkan verə bilmərik ki, Ermənistan bizim üçün təhlükə yaratsın. Heç vaxt imkan verə bilmərik.